Görüşdə Azərbaycanla Rumıniya arasında strateji tərəfdaşlıq əlaqələrinin olduğu məmnunluqla vurğulanaraq bütün istiqamətlər üzrə əməkdaşlığın genişləndiyi bildirildi. Dövlətimizin başçısı ikitərəfli münasibətlərin fəal inkişaf mərhələsində olduğunu qeyd edərək, iki ölkə dövlət başçılarının eləcə də digər səviyyədə həyata keçirilən qarşılıqlı səfərlərin əlaqələrimizin genişlənməsi baxımından əhəmiyyətini vurğuladı. Prezident İlham Əliyev Bakıda keçirilən Azərbaycan Respublikası hökuməti və Rumıniya hökuməti arasında ticarət və iqtisadi əlaqələr və elmi-texniki əməkdaşlıq üzrə müştərək komissiyanın 8-ci iclasının əməkdaşlığımızın gələcək perspektivlərinin müəyyənləşdirilməsi baxımından önəminə toxunaraq bu iclasın gündəliyində enerji ilə yanaşı digər sahələrə aid məsələlərin də olduğunu məmnunluqla qeyd etdi. Dövlətimizin başçısı Azərbaycan da enerji sektorunda xüsusilə indiki dövrdə yaşıl enerji sahəsində böyük layihələrin həyata keçirildiyini deyərək ötən ay Bakıda keçirilən Cənub Qaz dəhlizi məshvərət şurası çərçivəsində nazirlərin 10-cu və yaşıl enerji məshvərət şurası çərçivəsində nazirlərin 2-ci iclaslarının önəmini vurğuladı. Sebastian Ioan Burduja İlham Əliyevə prezident seçkilərində qələbə və COP29-un ölkəmizdə keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. Qonaq dövlətimizin başçısının rəhbərliyi ilə həyata keçirilən işlərin və Bakının gözəlliyinin və inkişafının onlarda dərində təəssürat yaratdığını qeyd etdi. Azərbaycan prezidenti təbriklərə və xoş sözlərə görə minnətdarlığını bildirdi. Söhbət zamanı energetika sahəsində artıq xeyl irəlləyişin olduğunu bildirərək, Azərbaycandan təbii qazın və Qara dəniz vasitəsilə yaşıl enerjinin Ruminiyaya ixrac edilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Qeyd olundu ki, LNG, yaşıl enerji və qaz təchizatı layihələrimiz üzrə müzakirələr davam edir. Və Azərbaycan diversifikasiya olunmuş şəkildə Rumuniyanın energetika bazarına daxil olmağı hədəfləyir. Söhbət zamanı iqtisadi ticarət əlaqələrimizin genişləndiyinə toxunularaq, ötən il ticarət dövriyyəmizin daha əvvəlki illə müqayisədə təqribən 30% artaraq 670 milyon Amerika Birləşmiş Ştatları dollarına çatdığı qeyd olundu. İnvestisiya sayəsində də əməkdaşlığımızın möhkəmləndiyi bildirildi. Sokarın Rumıniyada çox aktiv fəaliyyətinə toxunularaq onun bu ölkənin yanacaq bazarında kifayət qədər əhəmiyyətli yer tutduğu qeyd olundu. Görüşdə kənd təsərrifatı, səhiyyə və təhsil sahələrində də əməkdaşlığımızın genişlənməsi məmnunluqla vurğulandı.